İsmayıllı rayon Xanagah kəndində ilk dəfə olaraq dəvə saxlanılır. Rayonun iqlim şəraitinə heç də xas olmayan dəvələr bu ilin yazında rayona gətirilib. Çox adamlar dedi ki, o dəvə burada yaşamaz, İsmayıllı rayonu soyuqdur. Digər rayonlara baxanda İsmayıllığın fərqi var. Amma biz onlara baxmayaraq yenə də gətirdik. Allaha çox şükürlər olsun ki, hələ bir elə bir problemi olmadı. Gəldi, uyğunlaşdı bu hava tipinə. Heyvan sahibinin sözlərinə görə dəvələr güclü dişləri, yarıq üst otaqları və xüsusi ağız quruluşu sayəsində yerli iri buynuzların yediyi qidaları asanlıqla yeyə bilirlər. Hələlik biri erkək, digəri isə dişi olan dəvələr rayonda hər kəsin marağına səbəb olub. Rayonumuzda belə bir heyvanı görməmişdi. Bunun heyvanların bizim rayonda olması bizim rayon əhalisi üçün çox gözəl və qeyri-adi görsəndir. Yay vaxtlarında yolun kənarında saxlayırıq. Gəlib keçənlərin əlbəttə diqqətini cəlb edir. Gəlib gedən şəkil çəkdirir, maraqlanır. İsmayıl rayonu əlbəttə təəccüblü gəlir. Dəvə 70 dərəcə istiyə, 50 dərəcə soyuğa davam gətirə və uzun müddət susuz qala bilir. Əti kimyəvi tərkibinə görə mal ətindən zəngindir. Südünün yağlılığı isə 50%-dən çoxdur. Buna görə də dəvənin əti, südü və yununu bazara çıxarmaqla yaxşı gəlir əldə etmək olar. Məhz bu səbəbdən sakinlər bu heyvanların sayını artıraraq dəvəçilik təsərrüfatını genişləndirmək niyyətindədir. Xatırladaq ki, ölkəmizə dəmir yolu çəkilənə qədər at, qatır və uzunqulaqdan fərqli olaraq dəvə əsas yük heyvan sayılıb. Çünki bir dəvənin yükü 2-3 at yükünə bərabər olur. Pərvanə Mustafayeva, Leyla Nadirqızı, İsmayıllı.